Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump onun ünvanına yönələn bir çox təhdidlər barədə ictimaiyyətə məlumat verilmədiyini bildirib. Trump bu barədə Vaşinqton yaxınlığındakı Andrews hərbi bazasında jurnalistlərin suallarını cavablandırarkən danışıb. Mənə qarşı çox təhdid var. Siz bilmədiyiniz bir çox təhdidlərlə üzləşirəm, ABŞ prezidenti deyib. Trump iyulun əvvəlində ABŞ məxfi xidmətinin və hərbiçilərinin tövsiyəsi ilə Türkiyəni prezident təyyarəsi deyil, başqa təyyarə ilə gizli şəkildə tərk etməsinə də münasibət bildirib. Onun sözlərinə görə həmin vaxt real təhlükə olub. Məncə təhlükə var idi. Bu barədə çox sual vermədim. Düşünürəm ki, uçmalı olduğum təyyarə böyük təhlükə altındaydı və hədəf seçilmə ehtimalı daha yüksək idi. The Washington Post daha əvvəl yazmışdı ki, iyulun 7-si 8-də Ankarada keçirilən NATO sammitindən sonra Trump əvvəlcə prezident təyyarəsinə minib. Lakin bir neçə dəqiqə sonra gizli şəkildə ABŞ hərbi hava qüvvələrinə məxsus C-32A təyyarəsinə keçirilib. Nəşrin məlumatına görə potensial hücum ehtimalını çaşdırmaq məqsədi ilə həyata keçirilən bu əməliyyat İranla əlaqəli real təhlükə fonunda təşkil olunub. Bir neçə demokrat senatorsa Ağ Ev administrasiyasından əməliyyatın təfərrüatını və hansı səbəbdən belə qərar verildiyini açıqlamağı tələb edib.